Salam hər vaxtlı seri. Bunu sadəcə belə deyə öz marağım üçün çəkirəm. Bunların ikisi də mənim avtomobilimə, yəni Kia Optima 2014-2015 modellərinə uyğun yağ filtrləridir. Yəni başqa Kia Hyundai modellərinə də uyğundur. Məsələn, i30, sonra Santa Fe səhv edirəmsə. Nəsə, bu deməli Kia Hyundai-nin öz orijinal yağ filtrləridir. Yəni hansı ki biz rəsmi servisdən alırıq. Bu isə MAN firması, yəni hamının tanıdığı Germaniyandır. Bir neçə ölkədə zavodları var. Yəni demək olar ki dünyanın ən məşhur 3 ən böyük 3 filtr istehsalçısından biridir. Və bildiyimiz kimi avtomobil zavodlarının heç biri özü filtr istehsal eləmir. Nəinki filtr, yəni ehtiyat hissəsi olaraq baxsaq, məsələn, alışdırma şamı, nə bilim, əyləc qəlbi, nakladka dediyimiz və s. bunları heç biri özü istehsal eləmir. Başqa firmalar sifariş verir. Və bu da məlum məsələdir ki, Kia Hyundai Korea istehsalçısıdır. Bunlar gedib Almaniyaya sifariş verən deyillər, yəni şey. Məlum ki, Koreyada olan bir firmaya sifariş verəcəklər. Ona görə mən fikirləşirdim ki, bu Kia Hyundai-nin yəni öz orijinalı bu ya Onuri firmasına sifariş verir, ya Kap firmasına, ya vəsair Mando firmasına, Genesso, yəni bunlara sifariş verir fikirləşirdim. Ona görə mən öz fikrimcə bu daha yaxşı olacaqdı, yəni MAN firmasının istehsal etdiyi. Bunu aldım, yəni sonradan ki mən yəni bunu qoyacağam. Bir çox markalar bu dediyimiz kimi bu sifariş verilir, amma bunun üstündə yazmırlar ki hansı firmaya sifariş verilib. Amma mən sonradan bu üstündən çıxanda gördüm ki bunu yazıbmış. Bu hətta MAN Hummel, yəni elə eyni firma, yəni əslində bunu da istehsal edən elə bu firmadır. Sadəcə üstündə yəni görürsünüz qeyd olunub, amma bunu bəzi markalar məsələn tutaq ki, nə bilim, götürsək, tutaq ki, Honda, Nissan, bunlar da məsələn yazmır. Bu üstündəki xətisə sadəcə buna özüm o dəmir kəsənlə kəsmişəm. Yarımçıq qalıb alınmadı, indi bunu laqundandan hər ikisini kəsib içinə baxacaq. Bunların hər ikisi yəni orijinaldır. Bu orijinal MAN firmasıdır. Bu isə Kia Hyundai-nin yəni loqosu ilə onun qutusunda gələn rəsmi servisdə aldığımız. Amma hər ikisinin istehsalçısı mən sonradan bildim ki, elə yəni buymuş, bu firmaymış MAN. Bu da MAN-ın qutusudur. Bu niyə görə bu MAN-a sifariş vermiş? Ona görə ki, yəni MAN-ın Koreyada zavodu var imiş. Və gördüyünüz kimi bu qutuda görə bilərsiniz Made in Korea. Bunun Koreyada zavodu olduğuna görə, yəni bu elə MAN firmasına sifariş vermiş. İndi bunların içini söküb bunları baxacaq ki, hansının vəziyyəti daha yaxşıdır. Bunları söktük, tam eyni şeydirlər, yəni ikisi də dediyim kimi, ikisi də MAN firması olduğuna görə sadəcə biri odur ki, Kia Hyundai zavodu, yəni MAN firmasına sifariş verir yağ filtrini və üstündə sadəcə Kia Hyundai-nin adı yazılır. Bu olur bizim dediyimiz orijinal, bu isə MAN firmasının özüdür. Burada fərqləri bir dənə rəngində niyə görədir? Bu filtrindən haradasa sürülüb 8-9 min kilometr. Bu ilə isə sürülüb haradasa 4500 km. Bunun da 4500-i dəyişmə səbəb nə olub? Sadəcə bir il idi, yağ dəyişmirdi ona görə. Yəni maşın az sürüldüyünə görə 4500-də dəyişilib. Yəni rəng fərqləri budur, amma qalan fikir, yəni o gördüyünüz kimi bütün o tam bu kağızları hətta mən bir hissələrini bulan belə kəsdim, çıxartdım, tam çıxardım olmadı. Yəni belə indi videodan bilməm nə dərəcə görünəcək, baxanda tam eyni kağızdır, hətta bunlar biz üst-üstə tutanda nöqtə və nöqtə eynidir. Hətta bunların üstündəki o rezinləri də baxsaq, görürük ki, tam eynidirlər, ikisi də eynidir. Yəni tamı-tamına heç bir fərqləri yoxdur, bunlar eynidir. Sadəcə birinin üstündə elə yazılıb, birinin üstündə belə yazılıb. Yəni onu pis mənada mən demirəm, amma yəni bu normaldır. Məsələn, MAN təkcə Kia Hyundai zavoduna vermir də, başqa, məsələn, Mercedes-in də zavoduna boşla bir yerdə səfərləməsə MAN firması, o filtrləri MAN yəni təmin edir. İndi başqa firmalar da var. Yəni, bunları sadəcə, yəni özüm də görmüş oldum ki, bunlar tam olaraq eynidirlər. Yəni, bunlardan hansını alırsınız, alın eyni şeydir.